Az dostlar, hər biriniz salamlayıram. Bu gün Ağcaqəbədər rayonunun tam mərkəzində sizə gözəl bir ev göstərəcəm inşallah. Bu evimizin çöl qapısıdır. Birazdan daxil olacağı evin həyətinə və içinə hər bir şeyini sizə təqdim edəcək. Bu da bizim evimiz. Deməli, evimizin e, qabaq hissəsi laydı, kafeldidir. Sadəcə olaraq evdə yaşayış olmadığı üçün bir müddət e, baxımsız vəziyyətə düşübdür. Bir gün gülüvari təmizliklə buranı gözəlləşdirmək olar. Evimiz də bax budur qardaşlar. 2 mərtəbə evdir. 6 sot məhəllənin içində gözəl belə bir ev. Meyvə ağacları da var. Gözəl bax burdan oturmaq üçün qapıda yeri də var. Sadəcə olaraq biraz əl gəzdirmək lazımdır. Bu da məhəlləsi, ağacları. Bu evimizin giriş hissəsidir. Girişdə bax belə bir çardaq var yalışdğa qorunmaq üçün. İndi gəlin evə daxil olaq görək evdə nə var. Bax bu da evimizin girişi. Burdan deməli beləkəndən qalxırsan ilk öncə demək burda burda biz ilk öncə bax belə bir e, oturacaq yeri qarşılıyır. Burdan isə mətbəximiz. Dostlar, onda deyim ki, mətbəximiz tam dolududu. Ümumiyyətlə evimiz tam dolududu hər bir əşyası ilə da Alan insana veriləcək. Allah alana da, satana da xeyir versin. Bax bu cür mətbəxi var, bu cür mətbəx mebeli var. Pataryon maşını, xaladelik. Dostlar, hər bir şeyi var. Burada da listur, sadəcə olaraq burada bir az ə, təmir işləri lazımdır. Bura da bizim zalımız. Bax bu cür belə bir geniş zalı var. Evimizdə konsonier istorları bu cür, şkafları da var. Evimiz, evdə nə görürsünüzsə dostlar, hər birisi alın adama veriləcək. Ev tam dolu şəkildə veriləcək. Hə, bax bu cür bir yataq otağı var. Yataq otağımız tam doludur. Bu cür yatağı, qabaq stolu, oturacaqları, şqafı tam doludur dostlar. Otaq tam doludur. Keçək obru otağımıza. Və burada ikinci bir yataq otağımız var. Bura da doludur. Belə bir deməli yatağı var, şkafı, pərdələri. Bu cür televizor qoyulmaq üçün yeri var. Həqiqətən ev gözəl evdir. Alan adam mən deyərəm ki, udar. Sadəcə ola bir az alğazdırmaq lazımdır evə müəyyən işlərinə. İçəridə gördüyünüz bütün əşyaları evin içində yerləşdirəcək. Rayonun tam mərkəzində. Dostlar, e, deməli Ağazaqayız rayonu mərkəzi Poşla Üzbəyöz məhəllədə yerləşirib. E, asfalta çox yaxındır. Həddindən artıq yaxındır. Əlverişli bir yerdə, gözəl bir yerdir. Çöldən belə bir çəni var. E, Konsiyernerinin motorudur. Burdadır. Burada belə bir vanik var girişdə. Dostlar, burada sanitar qovşağı, hamamı hazır vəziyyətdədir. Burada evimizin demək məhləsi. Üstünə bağçalar da yerləşir. dostlar, evimizlə kim maraqlanacaqsa, yuxarıda əlaqə nömrəsi qoyacam inşallah. Zəng vura bilərsiniz. Evimizin qiyməti ilə bağlı, tam adreslə bağlı, müəyyən suallarınız ola bilər, suallarla bağlı buyurub müraciət edə bilərsiniz. Allah alana da, satana da çox-çox çox xeyir versin.